Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala seyyidina Muhammedin ve alihi tahirin. Her vaxtınız xeyir olsun, aziz kardeşler, aziz müminler. İnşallah Allah'tan isteyek bu cümle gününüzü hürmetine, öz qüdrətine xatir inşallah aqibətimizi xeyir olanlardan qərar versin. Allah bizleri inşallah aziz bəndələrindən olmaqlığı qərar versin. Mən inşallah icazənizlə sözümü Zariyat surəsinin 56-cı ayəsindən başlamaq istəyirəm. Əziz Allahımız, əziz kitabımızda buyurur ki: Bismillahirrahmanirrahim. Və mə xalaqtul cinnə vəl insə illə liyabudun. Buyurur ki: Mən insanları və cinləri mənə ibadət etmək üçün xalq eləmişəm. İbadət təkcə namaz qılmaq və yaxud oruç tutmaq deyil. İbadət Tin mənası çox genişdir, ibadətə bir çox sahələr adiyyatdır və o sahələrdən də biri təbii ki, namazımızdır, oruç tutmaqlığımızdır, əmir bey məruh nəhə əz münkərə rayət eləməyimizdir, Allahın dostlarını dost, düşmənlərini dost, düşmən bilməklərimizdir və hər bir xeyri işdə inşallah bir-birimizlə yarışmağımızdır. Allah istədiyində Hər bir insana bir səbəblər yaradar, qapılar açar. Bu zaman insanın etməsi gərəkən tək şey imanına möhkəm sarılaraq ondan əl çəkməməsidir. Əgər bir şeyi düzəltmək istəyiriksə, niyyətimizi düzəltməliyik. Çünki hər bir əməl niyyətə bağlıdır, əzizlər. Bu zaman görəcəyik ki, Həqiqətən də hər bir işimiz öz-özündən düzəldi. Niyə? Çünki burada Allahın inayəti, Allahın nəzəri var, Allahın təqdiri var, Allahın icazəsi var. Çünki Allah niyyətlərini düzəldənlərin işlərini də düzəldər. Allah bizlərə də inşallah bu kəslərdən qərar versin. İnsan daimi qəlbini Rəbbi ilə tək qalmaqda keçirməlidir. İnsanın qəlbi Rəbbi ilə tək qalanda məhz kamilləşir. Əsla qəlbimizi hər hansısa bir insandan və yaxud insanlardan nəsə umacaqlarla doldurmamalıyıq. Əksinə, biz qəlbimizi Allah məhəbbətindən, Allah eşqindən doldurmalıyıq. Bu dünyada ən çətin iş insan üçün bilirsiniz nədir, qardaşlar? Allaha və özünə sadiq qalmaqlığıdır. Çünki həm Allahla əhd-peymanımız var, həm də özümüzün özümüzlə əhd-peymanımız var. Gərək bu əhdimizə sadiq qalaq, gərək özümüzə verdiyimiz sözə də, Allaha verdiyimiz sözdə də sabit qadam olaq inşallah. Hər birimiz özümüzün və ətrafımızdakı insanların dəyərini və dəyərsiz olduğunu bilmək haqqımız var, hər birimizin. Bunu da bilmək üçün mütləqdir ki, bir dənə düstur var. Onu bilməliyik. O düstur nədir, əzizlər? Diqqət yetirməliyik ki, insan və yaxud insanlar ən çox nəyi sevir və nəyə çox meyillənir. Məhz o sevdiyi və meyilləndiyi şeylərlə dəyərlənir. O insanın dəyəri o qədərdir. Əgər bir insanın ki, sevgisi və meyli daima puldursə də deməli onun dəyəri pul qədərdir. Evdirsə də elə onun dəyəri ev qədərdir. Telefondur, maşındır, hər nə isə də deməli onun dəyəri elə o qədərdir. Amma insan ki, Allahını sevir və Allaha daimi meyl edir və onu çatmaq arzusundadır, o yolda sabit qədəmdir, deməli onun dəyəri elə əziz Allahımız qədər uca və sonsuzdur. Allah bizləri inşallah bu cür dəyərli insanlardan, bu cür dəyərli bəndələrdən olmağı nəsib eləsin. Necə ki, Rəd surəsinin 28-ci ayəsində əziz Allahımız bizə nə deyir? Bismillahirrahmanirrahim. Əlləzina əmənu və tətməinnu qulubuhum bi zikrillah. Bunlar iman gətirənlər və qəlbləri Allahı zikr etməklə rahatlıq tapanlardır. Sonra ayənin davamında nə deyir əziz Allahımız? Ələ bi zikrillahi tətməinnul qulub.
Bilin ki, qəlblər ancaq Allaha zikr etməklə rahatlıq tapar. Həqiqətən də bizim, əzizlər, Allahdan başqa bir kimsəmiz yoxdur. Allahdan başqa bir dayağımız yoxdur. Allahdan başqa umud və güvəncə yerimiz yoxdur. Çox vaxt insan öz-özünə deyir, ən çox da bu yalnız qalanda, tək qalanda, çətin anlarda, hər şeydən əlini üzdüyü anda deyir, mən tək qalmışam, mən yalnızam. Amma Allah, əziz Allahımız hər zaman bizimlədir. Buna yəqin eləməliyik, buna iman gətirməliyik. İnsan tək qalanda, bu cür giləyləndikdə Allah sənə deyir, deyir ki, görəsən bu bəndən mənə, yəni Allaha sığınır, yoxsa özü kimi bəndələrə, naqis bəndələrə sığınır. Bunun özü də bir imtihandır, əziz qardaşlar, gərək bu imtihandan biz özümüzü çıxarda bilək. Bir qrup gəlir İmam Rıza əleyhissalama sual edirlər ki, ey Peyğəmbərin balası, bizə deyə bilərsinizmi ki, ali insan kimdir, adi insan kimdir? İmam Rıza əleyhissalam buyurur ki, əzizlərim, adi insan sahib olduğu hər şeyi onu Allahdan qəflətə salan kəsdir. Yəni, əlində hər şey var. Əlindəki olan hər şey Allahla onun arasında bir dənə sədd yaradır. Məsələn, ruzi. Mənim pulum o qədər çoxdur, çoxdur, çoxdur. O qədər ticarətlə məşğulam, məşğulam. Artıq Allahı unutmuşam. Artıq nədir? Ona meyillənmişəm. Və bunlar adi insanlardır. Ali insanın da tərifini İmam Rıza əleyhissalam bu cür buyurur ki, ali insanda o kəsdir ki, əlindəki hər bir şeyin Allaha məxsus olduğuna yəqin edir və əlindəki olan hər bir şeyin müvəqqəti olduğunu, yalnız və yalnız Allahın məxfirət və inayətinin daimi olduğuna yəqin edir. Bax, bunlar ali insandır. Allah bizləri inşallah o zümrədən qərar versin ki, bizlər də inşallah o ali insanların məqamına çata bilək. Bəzən kiməsə verə biləcəyin ən dəyərli hədiyyə insanlardan söhbət edir, əzizlər, ona sərf etdiyin zamandır. Çünki əgər bu günləri, bu an Allah mənə fürsət verib, Allah mənə izin veribdir, bu ünsiyyəti saxlaya bilirəmsə də, deməli Allahın mənə böyük bir lütfidir. Ola bilər ki, mən bu ünsiyyəti saxlaya bilməyim, ola bilər ki, mən bunları danışmaya bilərəm. Amma Allah ki, mənə fürsət verdi, bu birinci Allahın mənə olan inayətidir, ikincisi də mənim vasitəmlə insanlara olan Allahın inayətidir. O zaman gərək vaxtımızı da, zamanımızı da inşallah nəyə sərf etdiyimizi bilək. Çünki dedik mövzəmizdə ki, söhbətimizdə ki, əzizlər, insanın dəyəri onun meyl etdiyi və sevdiyi nədir? Alamətlərlə ölçülər. İnşallah Allah bizləri aqibətimizi xeyri olanlardan qərar versin. Allah bizləri inşallah öz əziz bəndələrindən qərar versin. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Allah hamımızdan razı olsun. İnşallah hər gün bu söhbətlərimiz davam olacaqdır.